Suleyman Rustəm, ana və paşdalı. Dörd ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu. Oğul dərdi idi dərdi. Sorurdu balam hanı, hər cəfədən gələndən ondan xəbər gəlməyir. Xəbər gəlir öləndən. Yerəmi battı oğlum, göyəmi çıxdı oğlum. Bəlkə mən yanılmışam. Əzəldən yoxdur oğlum. El bilir uşaqlıqdan ona xələf olmayıb. Ürəyimə damob ki, oğlum tələf olmayıb. Səbəb nədir ki, yazmır. Anaya bir cəcavız. Oğul, oğul deməkdən qubar oldu dil ağız. Qalbindəki ilk yara təzə idi. Bu ilki idi. Onu bu hala salam. Nubarı idi, ilki idi. Qalxırdı yatağından dan yeri sökləndə, hər qapı açılanda, hər qapı döyüləndə dikilirdi ananın gözləri bir nöqtəyə, sevinirdi, oğlumam bəlkə məktub var, deyə. 4 ay vardı. Ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu. Oğul dərdi idi, dərdi. Tanımayan tapılmaz məhəllədə Başdalyonu. Hamı istərdi onu, hamı sevərdi onu. Onu tanıyırdılar adamlar addımından. Bir bayramda çantası dolu gəldiyi zaman. Anaya şad xəbərlər gətirmişdi vaxtilə. İndi kağız almayan ana gələrək dilə söylədi Başdalyona: Bəni çə, o çıx gəlmə. Məktub olmasa, bir də sən bu həyətə gəlmə. Poştalı oğlan söz demədi. Dilsiz dayanıb durdu. Elə bir dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib dayandı, xeyli dalğın. Sinəsini ötürüb Sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz özünə: "Ananın haqqı vardı. Geniş dünya oğulsuz onun qəlbinə dardır." 4 ay vardı. Ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu. Oğul dərdi idi dərdi. Günlər keçdi, Pastalyon bu həyətə girmədi. Ana gözüylə onu çox aradı, görmədi. Bütün həyətdəklər öyrənmişdilər onu. Həmo dedi, görəsən nə oldu Pastalyona? Bu qoca Pastalyon da anaya bir dərdi oldu. Yolunu gözləməkdən hər gün gözü dörd oldu. Heç olmo sapaşton bu həyətə gələndə məktub alan qonşular sevinəndə, güləndə oğlunu xatırlayıb sevinirdi ana da. Sevincindən hamının pay düşürdü ona da. Ana düşündü, bəlkə qəlbinə qırdım onu. Kim bilir, nə gəlibdi başına paştonun? Bəlkə onun da oğlu qanlı döyüşlərdədir. Kim bilir, bəlkə o da mənimlə bir dərtdədir. Xəstədir, baxan yoxdur bəlkə Paşdaliona. Evlərin bilsəydim bir baş çəkərdim ona. Bundan artıq nə gələr? Nə gələr kəlimdən? Kəş ki o sözlər mənim çıxmaya idi dilimdən. Məktub gətirməsə də. Qoy gəlsin görək onu. Sevir bir ana kimi bu dərtdi ürək onu. Dərlili ananın artdı. İndi birə 10 dərdi. Bir doğma oğul dərdi, bir də poçtalyon dərdi. Bizgün küçə qapısı açıldı çox sürətlə. Qonşular çıxdı evdən təəccüplə, həyrətlə. Gördülər ki, poçtalyon əlində məktub gəlir. Elə bil qaynağında qartal ov tutub gəlir aldılar bir qırpımda başdalyonu dövrəyə məktub kimədir söylən niyə dinmirsən niyə ziddləyib gözlərini ananın gözlərinə başdalyon qanad taxdı öz şirin sözlərinə bundan neçə gün əvvəl məndən küsən inciyən məktub olmasa bir də bu evə gəlmə deyən mərhəmətli Mühtərəm anayadır bu kağız. Həm o bir səslə dedi: Gözlərin aydın ay qız. Ana gözləri yaşlı, ətir saçdı dilindən. Tez öpdü başdalonun məktub verən əlindən.